Damla Neşriyatı, 2. Sinif Məntiq, Beyin Gimnastikası kitabı, səhifə 76, sual 3. Bu sualımız ardıcıllıq bölməsinə aiddir. Gördüyümüz kimi, bizə müəyyən təsvirlər verilmişdir. Bu təsvirlərin üzərində isə ədədlərin təsvir olunduğunu görürük. Bu ədədlərin hansı məntiqi ardıcıllığa əsasən düzüldüyünü müəyyən edərək, anın və beynin ifadə etdiyi ədədləri tapmalıyıq. İlk ədədimizdən başlayaq. 5 üstə gəl 7, 12. 12 çıx 6 bərabərdir 6-ya. Devam edirik. Ardıcılığımız üstə gəl 7, çıx 6 ardıcılığıdır. Deməli, 6'nın üzerine 7 gəlib A'nı tapmalıyıq. 6 üstə gəl 7 bərabərdir 13-ə. Deməli, A'nın qiyməti 13-dür. Qeyd edirik. 13 çıx 6 bərabərdir 7-yə. Yenə də 7'nin üzerine 7 gəlib B'ni tapmalıyıq. 7 üstə gəl 7 bərabərdir 14-ə. Deməli, B 14-ə bərabərdir. İndi isə 14-dən 6-nı çıxırıq, 8 ədədini alırıq. Artıq bütün ədədlərin doğruluğunu yoxladıq, həmçinin A-nın və B-nin qiymətini müəyyən etdik. A-nın qiyməti 13-dür, B-nin qiyməti 14-dür. İndi isə bəndlərə baxırıq. Gördüyümüz kimi A və C bəndində uyğunsuzluqlar mövcuddur. B bəndində isə A-nın qiyməti 13, B-nin qiyməti 14-dür. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.